0 doğulan andan 18 yaşı tamam olana qədər uşaqların 90%-nin ailəsinin maddi durumundan asılı olaraq 55%-nə 150 manatdan, digər 45%-nə 100 manatdan aylıq uşaq pulu vermək üçün bizə illik 3,4 milyard manat pul lazımdır. Dollara çevirəndə, çünki kurs dəyişə bilər, dollara çevirəndə 2 milyard dollar. Bizə bu qədər pul lazımdır. Bax, bizim ilkin təklifimiz budur. Bu ilkin təklif ən aşağı rəqəmdir. Açıq bunu deyirəm ki, Azərbaycanın potensialı bundan xeyli artığa çatır. Amma mən hökuməti qorxutmamaq üçün, birinci mərhələ üçün bu təklifi irəli sürürəm. Və hesab edirəm ki, bu təklif olduqca real təklifdir Azərbaycanın standartlarına görə. Azərbaycan dövlətinin gücü çatan təklifdir. İndi baxaq görək bunu biz necə, hardan tapa bilərik. Bunun mənbələri hara olacaq. Birinci mənbə, əziz həm vətənləri, elə büdcənin özüdür. Deməli, bu ilin büdcəsində birinci dəfədir ki, bu dövlət investisiya, belə adını qəşəng qoyublar, amma təmir tikindidən söhbət gedir. Bunlar nə bilir investisiya? Təmir tikinti ayrılan büdcə 5 milyarddır. Əvvəlki illərdə bilirsiniz nə qədər olub? 7 milyard, 8 milyard, 9 milyard vəsait ayrılıb həmin bu təmir tikintiyə. Hamınız şahidsizmi ki, o pulun azı-azı 60-70% yeyilir? Baxın, indi həmin pulun 70% eləmir bu 3,4 milyard. Ancaq bu il həmin o təmir tikintiyə ayrılan, yəni indiyə qədər nələr yeyiblər, nələr dağıdıblar, o regionların inkişaf proqramında, təmirdə, tikintidə, yol tikintisində nələr bəzilərindən danışacaq. Onları bir kənara qoyub. Ancaq bu il həmin o təmir tikintidə yeyinti eləməsələr, elə büdcədə həmin vəsait var. Həmin vəsaiti bax bu ilki büdcədən çıxarmaq olar. Bu bir. İki. Yaxşı, bu İlham Əliyev özü də dilə gəldi, dövlət şirkətlərindən danışdı. Dövlət şirkətləri bir nasos kimi sovurur Azərbaycanın büdcəsini. Sokar haqqında nə qədər rəqəmlər bilirsiniz? İndi mən bugün çox rəqəm dedim, onsuz da bu günləri başınızı şişirdib o rəqəmləri təkrarlamayayım. Azala gedənləri, Azərsuya, Azər Enerjiyə, Azər Dəmir Yollarına gedənləri, Azər İşığa gedənləri. Düşünün bunların hamısını, bu milyardları kəsilsin də. Bir halda lazım olanda kəsə bilirlər. Məsələn, mən sizə bir-iki şeyi xatırladım hər halda. 2018-ci ilə qədər mütəmadi olaraq SOKAR-ın vergi güzəştləri edilirdi. İlin axırında deməli, təqdim edirdi Nazirlər Kabineti ki, filan-filan səbəblərdən SOKAR borcunu ödəyə bilmir. Baxın, bu qədər mənasız layihələr həyata keçirir, bu qədər böyük dağıntılar eləyir. Axırda da məlum olur ki, vergi verməyə pulu yoxdur. Hansısa bir Əhmədə, Məmmədə, Vəliyə 5000 manatı keçməzlər. SOKAR-ın milyardlarla vergi borclarını bağlayıblar bunlar. Amma son 2 ildə bağlamırlar. Niyə görə? Çünki əvvəlində dedim ha sizə, məcbur olublar indi, sosial xərcləri artırmışıq axı. Həmin o minimum əmək haqqı, həmin o artan pensiya məcbur olublar indi. Həm indi gömrükdən 1 milyard artıq topluyurlar. Həm o dövlət şirkətlərinin heç olmasa daha vergisini alırlar. Amma bu hamısı deyil, o verginin minimumunu alırlar. Bir balaca onları silkələsələr, həmin o dövlət şirkətlərindəki yeyintilər, bilirsiniz nə qədər milyardlardır. Bax, ikinci mənbə oradır. Üç, yaxşı, biz olan büdcənin şəffaf istifadəsindən danışırıq ki, o təmir tikinti adı altında olan büdcənin böyük bir hissəsi yeyilir və bu aksiomadır, bunu heç kimə sübut eləmək lazımdır, bunu hamı bilir. Amma bəs o büdcəyə gəlib çıxa bilməyən pullar, Dünya Bankı, İlham Əliyev axır vaxtda təbliğatı qurmaq üçün Dünya Bankının Doing Business hesabatından danışırdı. O da Dünya Bankına aiddir də. Biz də Dünya Bankının o biri hesabatına istinad edək. Dünya Bankının özünün hesabatına görə 2017-ci ildə Azərbaycan iqtisadiyyatının 67% kölgə iqtisadiyyatıdır. Kölgə iqtisadiyyatı bilirsiniz nədir? Gün düşməyən iqtisadiyyat deyil, yəni mənası ondan ibarətdir ki, o iqtisadiyyat vergiyə, gömrüyə cəlb olunmayıb, rəsmiləşdirilməyib. Onu qeyri-rəsmi idarə edirlər. Onu kim eləyir? Özləri. Hakimiyyət, sadə bir vətəndaş, sizin hər hansı biriniz, həmin hansısa sizin ithalınızı, ixracınızı qeydiyyata salmadan keçirdə bilərsiniz sərhəddən, vergidən yayına bilərsiniz.
Bunu ancaq oliqarxlar hökumətin himayəsində və hakim ailə edir. 67% vergilən gömrükdən yayınırdı. İndi son illərdə dediyim səbəbdən ki, bir az o azalıb hesab eləyək ki, indi 60%-ə düşüb o 67%-dən kölgə iqtisadiyyatı. İndi məyər bu indi bu 60-70-ə gəlib çıxıb bir ilin ərzində. O qədər uğurla dırnaq arası işləyib ki, indi o bravoların başçısını nadir qoydular. O gətirdiyi hər malın doğrudan da kömrük rüsumunu ödəyir, əlavə dəyər vergisini ödəyir. Eləcə də hakim ailəyə aid olan başqa şirkətlər, o onlarla bank normal hamısı vergi ödəyir. O sığorta şirkətləri bu bütövlükdə həm hakim ailənin özünə, həm də onların himayəsində olanlara aid olanların hamısı normal vergi verirlər. Onların hamısı gömrük rüsumu ödəyirlər, yoxsa monopolist mövqelərindən istifadə edirlər. Bax, toplanmır orada pullar. O pullar niyə toplanmır? Onlar toplanmalıdır büdcəyə. Onlar büdcəyə toplansa, çoxlu-çoxlu milyardlar hər il gələr. Bizim büdcəmiz indikindən xeyli artıq olar. Bax, üçüncü, əsas böyük mənbə, hətta büdcədən oğurluqlardan da böyük mənbə, büdcəyə gəlib çıxa bilməmiş pulları. O pul heç büdcəni görmədən ciblərə gedir, qara kassalara gedir. Bax, o pula əl qoyulmalıdır, oradan milyardlar var. Azərbaycanda elə bir ölkədir ki, nazirlər, oliqarxlar milyardirdir. Hökumət mətbuatı özü deyir, bunu şübhə altına ala bilməz. Hökumətin heç bir trollu, trolluq eləyən siyasətçisi durub bunu təklif eləyə bilməz. Çünki hamısı özləri deyirlər ki, bir-bir vurulduqca sayırlar, onların hamısında kalkulyator var, hesablayırlar. Hansı nazir nə qədər yiyib? Filan nazir 3 milyard, filan nazir 2 milyard, filan nazir 4 milyard. Hamısının hesabatları qoyulur ortalığa. Baxın, bir icra başçısının əmlakını qoyurlar, adam onu oxuyub başa çatdıra bilmir. Bir deputatın oğurladıqlarını yazanda adam onu oxuyub başa çatdıra bilmir. Niyə bu korrupsionerlərin oğurluq yolu ilə əldə elədiyi sərvətlər müsadə olunmamalıdır? Aşkar, şəffaf, məhkəmələrlə. Bütün dünya bunu eləyir. Xəbər tuturam ki, onlara da himayə eləyənlər öz aləmində tapılıb. Nəyə görə bəs biz deyirik ki, korrupsiya ilə oğurlanan pullar müsadirə olunmalıdır. Bu, ay bolşevizmiymiş, ay nəymiş. Bütün dünyada belədir. Bütün dünyada. Baxın, Kolomoyski kimi bir milyarder yeri gəlmişkən, bugünkü Ukrayna prezidentinin hakimiyyətə gəlinməsində ən böyük rol olan adamlardan biridir, milyarderdir. ABŞ indi onun əmlakına həbs qoyub. Nəyə görə? Hesab edir ki, korrupsiya yolu ilə əldə edib. Bütün dünyada korrupsionerlər məhkəmə qarşısında dayanmalıdır. Onların milyardları belə ana südü kimi halalıdır bu millətin. Gəlməlidir büdcəyə. O başqa məsələ ki, bir oğrudan öbürü oğru alır. Yox, elə yox. Gəlməlidir büdcəyə, getməlidir sosial yönümlü xərclərə, o cümlədən bax konkret danışdığımız uşaq puluna. Növbəti mənbə oldu mu? Bəs nə qədər qazanılmamış pullar var? Bilirsiniz qazanılmamış pullar nədir? Ölkəyə 150 milyard dollar neft pulu gəlib, 270 milyard sərmayə qoyulub və bugün 28 illik ailə hakimiyyətinin sonunda ölkənin heç illik ixracatı 2 milyard dollar deyilənir. Yoxdur iqtisadiyyat, məhv eləyiblər iqtisadiyyatı. İndi bir an düşünün ki, ölkədə real iqtisadiyyat olsa, o milyonlarla enerjili, əsl əmək qüvvəsi, işləmək vaxtında olan azərbaycanlı xarici ölkələrə didərgin düşməsəydi, onlar hamısı Azərbaycanda yaşasaydı, yeni dəyər yaratsaydı, ölkənin ümumi daxili məhsulu nə qədər artardı, vergi toplamaq üçün nə qədər yeni iş yerləri olardı, yeni müəssisələr yaranardı, vergi bazası nə qədər genişlənərdi və biz nə qədər zəngin olardıq. Ona görə də hesab edirəm ki, o itirilmiş gəlirləri də düşünmək lazımdır. Ölkənin potensialı baxımından. Ümumiyyətlə, bunu açıq ifadə eləməliyəm. Bu ölkədə uşaq pulu verməyə pul yoxdur. Ölkənin, dövlətin pulu yoxdur. Deyənlər düz adam deyirlər. Səmimi adam deyirlər. Necə yəni uşaq pulu verməyə pul yoxdur? Amma regionların sosial-iqtisadi inkişafı proqramı adı altında 80 milyardı yeməyə pul var. Yol tikintilərinə 30 milyardı silməyə pul var. Təkcə 2003-2013-cü illərdə Azərbaycandan 48 milyardı çıxarmağa pul var. Təkcə 2012-2014-cü ildə 2 ildə ancaq bir rabitə sektorundan və müdafiə sənayesindən
3,9 milyardı ancaq bir bankın vasitəsilə 2 ildən oğurlamağa Azərbaycan landramatı üzrə pul var. Meksikada. Meksikada bizim nəyimizə lazımdır ki? Kiminsə heykəl olsun, heç Heydər Əliyev olmasın, lafı olsun, Rəsulzadə. Nə verir o bizə? Meksikada. İndiki laf yeni nəsillər onu xatırlamırlar. Qoy deyin bilsinlər. Meksikada Heydər Əliyevin bir abiyəsi vardı. Səfirliyi necəsə nail olmuşdu. Meksika hakimiyyəti onu götürmək istədi. O zaman Azərbaycanın səfri çıxıb elan elədi ki, biz 4 milyard sərmayə qoya bilərik o abidə götürülməsin. Bir abidənin götürülməməsi üçün 2 illik uşaq pulunu bunlar verə bilirlər. Kimlərsə çıxıb burada sinəsini verir qabağa ki, dövlətin pul hardandır. Zəhmət çəksinlər, az oğurlasınlar. O 48 milyard 24 ilin uşaq pulu da elə. Bir istiqamətdə gedən pullar. Bəs o Azərbaycan landramatında gedən pullar. Bəs o Avropa oyunlarında gedən pullar. Mən hələ milyonlara düşmürəm. Ancaq o milyardlarla oğurlanan pullar. Deməli 100 milyardlarla bu millətin pulunu yiyə bilərlər. Amma ildə 2 milyard dollar uşaqlar üçün çox imiş. Bu normal hökumət üçün, nəfsinə azacıq hakim olan hökumət üçün bu günləri edilməli olan işlərdir. Amma aydındır ki, bu hökumət eləməyəcək. Bəs bu hökumət hardan versin? İndi bu hökumətə deyəndə ki, oğurramısan gətir qoy, dövlət şirkətlərinə daha oğurradma, vergi ödə. Bunlara necə demək olar ki, Paşa Holding vergini tam ödəsin, Kapital Bank vergini tam ödəsin, Bravolar vergini tam ödəsin və s. Məyələxir bunu sübut eləmək çətindir şəraitdən. Ona görə bugün necə olsun bu məsələ? Bugün heç olmasa, indi büdcədə o təmir tikinti üçün ayrılan vəsaitdən bir az insafla korrupsiya eləyib oradan artıra bilərlər. Bir də elə neft fondundan ayırmaları artırsınlar. Bir halda ki, onsuz da son 2 ildə bu sosial xərclər artandan sonra dövlət büdcəsinə bilirsiniz neft fondundan nə qədər transfer olur? Hər il 7 milyard dollardan artıq. Hər il. Biraz da artıq olsun. Deyərsiniz ki, o gələcək nəsillərindir. Hansı gələcək nəsillərin? Qısa bir dövrdə, 17 illik hakimiyyəti dövründə İlham Əliyevin həmin o neft pullarının 75% silinib yoxdur. Hansı gələcək nəsillərin? Bir nəslin dövründə 75% gedib. Elə gələcək nəsil o uşaqdır da. Heç olmasa onu da görüb görəcəyi o olsun ki, o uşaq pulu alsın da heç olmasa. Qalanda nə edəcəksən o fondla? Silah üstündə atqat alacaqsan, təmir tikinti adı altında siləcəksən, 5-ci regionların inkişafı proqramı təyin eləyib oradan siləcəksən, yolları təzədən qazıb bir təzədən düzəldib oradan siləcəksən. Ona görə də indi eybi yox. Neft fondundan biz də razıyıq, xalq da razı olar. 7 milyard artırılmasın, ayrılmasın büdcəyə, ayrılsın 8 milyard, 8 milyard yarım. O uşaqlar heç olmasa indi çorluq içində böyüməsinlər. İndi onlar heç olmasa normal qidalansınlar. Normal paltar giyə bilsinlər. Bilirsiniz, bu savaş zamanı məni ən çox mütəəssir eləyən hallardan birinə olmuşdu. Bir şəhid anasının sözlərini oxumuşdum. Deyirdi ki, mənim oğlum elə bir ehtiyac içində böyümüşdü ki, o 18 yaşına qədər heç vaxt təzə paltar geyməmişdi. Əskər paltarı onun geydiyi ilk təzə paltar idi. Bax, mən onu unuda bilmirəm. Niyə görə bizim balalarımız o cür böyüməlidirlər? Həm də bu cür qeyrətli balalar, vətən üçün ölümə gedən övladlarımız nəyə görə elə böyüməlidirlər ehtiyac içində? Nəyə görə biz bu korrupsiyonerlərdən bu uşaqlarımızın haqqını ala bilməyək? Nəyə görə bu korrupsiyonerlərin idarə elədiyi siyasi dələduzlar ortanı qarışdırmalıdırlar, bizi çaşdırmalıdırlar, ictimai fikri çaşdırmalıdırlar və bizə belə gəlməlidir ki, doğrudan da uşaq pulu istəmək düzgün tələb deyil. Uşaq pulu istəmək populizm imiş. Pul yox imiş ölkədə. Niçin yəni pul yox imiş ölkədə? Və nəhayət, Qənimət bəy, sualınızın axırıncı hissəsində unutmamışam. Bəli, çıxışımı kim istəyir, kəsib saxlasın, paylaşın. Tam məsuliyyətlə deyirəm. Biz əlbəttə ki, indidən və hər gün, hər zaman İlham Əliyev hökumətindən uşaq pulunu tələb eləyəcəyik. Necə 19-cu ildə keçirdiyimiz 19 oktyabr mitingində bu tələb irəli sürüb, bu tələblə meydanlara çıxmışdıq, yenə də bizim mitinglərimiz olanda bu tələb yenidən meydanlarda olacaq. Biz
bir ildə, bir ayda itirmədən uşaqlarımıza uşaq pulu verilməsini istəyirik. Yəni, qəsdimiz o deyil, niyyətimiz o deyil ki, bu hökumət geçsin, ondan sonra biz bu məsələyə baxarıq. Yox, indi məcbur eləməliyik. Və bir neçə nümunə ilə sizə sübut elədim ki, yaxşı tələb eləsək, ümumxalq iradəsi olsa, tam bizim istədiyimiz olmasa da, müəyyən bir miqdarda uşaq pulu verilə bilər. Biz bunu alacağıq. Mən inanıram ki, alacağıq. Amma hətta birdən nail ola bilməsək. İlham Əliyev hakimiyyəti sonuna qədər dirənib müqavimət göstərsə ki, yox, biz nə qədər hakimiyyətdəyik, xalqa uşaq pulu verməyəcəyik. Yoxdur bizim o qədər artıq pulumuz uşaqlara verməyə. Özümüzə nə gəlib ki, öz uşaqlarımıza nə gəlib ki, bizim uşaqlardan imkan var mı sizin uşaqlara, xalqın uşaqlarına pul verməyə? Mövqeyində olsalar, o zaman mən sizə söz verirəm. Əgər Azərbaycan xalqı nə zamansa bizə etimad göstərib, bizi bu ölkədə iqtidar eləsə, bax, bugün vəd elədiyim o proqramı elə birinci ili ən minimum şərtlərlə anlaşdıracağıq və ondan sonra da ilbəil o vəsait artırılacaq. Mən sizi əmin edirəm ki, Azərbaycandan hər il 10 milyardın üzərində pul oğurlanır. 100 milyarddan artıq dollarla bu ölkədən, bu millətdən pul oğurlanıb. O oğurluğu kəsmək lazımdır. Şəxsən mənim, dostlarımın, komanda yoldaşlarımın bu millətin hesabına varlanmaq niyyətimiz yoxdur. Və özümüzün belə bir niyyətimiz yoxdursa, xalqın bir manatında da gözümüz yoxdursa, başqalarına da bu imkanı vermək fikrimiz yoxdur. Və dövlət səviyyəsində o pullar oğurlanmayandan sonra, o pullar Virgin adalarına, Panamalara daşınmayandan sonra, Londondakı offshore hesablara daşınmayandan sonra, prezidentin ətrafındakı nazirlər oliqarx olmayandan sonra, İqtisadiyyatın üzərində həmin oliqarxların monopoliyası olmayandan sonra o pullar bilirsiniz nə qədər olacaq? Uşağa da çatacaq, yaşlıya da çatacaq, əlillə də çatacaq, qaziyə də çatacaq, şəhid ailələrinə də çatacaq, yeni iş yerləri açmağa da çatacaq. Təkcə uşaq pulu deyil ki, maaşları da artırmaq lazımdır, pensiyaları da artırmaq lazımdır, müavinətləri də artırmaq lazımdır. Və nəhayət, indi hökumətə yarınmağın başqa bir forması da çıxıb ortalığa. Bəs amandır. Uşaq pulu verilsə, inflyasiyalar. Biz demirik ki, çap maşını qoyun, orada 3 milyard 400 milyon təzə manat çap edin, gətirin, verin cəmaata və inflyasiya artsın. Biz deyirik ki, zəhmət çək az oğurra, o pulu ki, sən monopolist, sən oğru, sən korrupsiyoner öz övladlarının hesabına köçürdürsən, o pulu oğurlama ver xalqın uşaqlarına. O niyə inflyasiya yaratsın ki? Əksinə, əlavə insanların alıcılıq qabiliyyəti artacaq. İqtisadiyyata bir təkan olacaq. Həmin pulu oğurluyur oliqar, oğurluyur korrupsiyoner, icra başçısı, nazir, dollar alır, göndərir xaricə. Burada deməli nə bunun nə alıcılıq qabiliyyətinə təsiri var ölkənin, nə bir alıcılıq qabiliyyəti yaradır, əksinə manata əlavə təzyiq edir, çünki dollara çevirib oğurluyurlar. Amma sən uşaq pulunu verəcəksən, o yazıq o dollar bilir, onun dollar imkanı var ki, dollarla, avro ilə məşğul olsun. O tez bazar qaçacaq bazara, dükana, uşağına ərzaq alacaq, paltar alacaq və ucuzundan alacaq. Ona görə yerli istehsal həvəslənəcək. Daxildə tələbat yaranacaq. Tələbatı yaratmaq. Baxın, bir dünyaya baxın. O boyda Amerika Birləşmiş Ştatları, o boyda Avropa Birliyi. İqtisadiyyatın dirçəldilməsini hardan başlayırlar? Xalqa pul verirlər ki, xalqın özündə alıcılıq qabiliyyəti yaransın. Xalq sənə bir şey almağa imkanı olsun ki, sən də istehsal eləyib ona sata biləsən. Ölkədə iqtisadiyyat dirçəlsin. Ona görə də hesab eləyirəm ki, tamamilə real tələbdir, əziz həmvətənlər. Mən artıq sizə dedim, bunu biz onsuz eləyəcəyik. Çalışacağıq bu hökumətlə olsun. Bu hökumətlə olmasa da biz bu haqqı birlikdə alacağıq, mübarizəmizlə alacağıq. Bizim haqqımız yoxdur ki, uşaqlarımızın, millətin uşaqlarının haqqını bu oğrulara yedizdirək. Ona görə də hamınıza çağırış edirəm ki, haqqınızdan vaz keçməyin. Nümunələr göstərdi bizə. Problemli kreditlərlə bağlı. Həmin o karantin dövründə müavinətlərin verilməsi ilə bağlı. Pensiyaların, müavinətlərin artırılması ilə bağlı. Minimum əmək haqqının artırılması ilə bağlı. Tələb etməsən, heç kim heç nə verməyəcək. İndiki Azərbaycan hakimiyyəti yalnız bir dili başa düşür. Xalq tələb eləməlidir. Onlar hər yerdə bu tələbi görməlidirlər. Ona görə də bu çıxışı da, məhz bu hissəni də paylaşın.
hamıya çatdırın, yadınızda da saxlayın. Sizin qarşınızda verdiyim sözə məsuliyyət daşıyıram və bir gün bunun hamısı reallaşacaq. Ya bu hökumətlə, ya bu hökumətsiz. Sağ olun, sağlığınla qalın.